Əziz izləyicilər, ilk növbədə onu nəzərinizə çatdırmaq istəyirəm ki, ölkədə hansı məhsulların qiyməti qalxırsa, heç fərqi yoxdur. Mən də siqaret çəkmirəm. Çoxlarınız çəkmirsiniz yəqin ki. Amma düşünməyin ki, nə olsun bu siqaret zərərlidir. Zərərlidir, zərərsizdir. Çəkənlər var, onlar da bizim soydaşlarımızdır. Onlar da ailə büdcəsindən qənaət edib o siqareti alırlar. Demək olar ki, ildə bir neçə dəfə siqaretin qiymətini qaldırırlar, alkoqolun qiymətini qaldırırlar. Bilirlər ki, ictimaiyyət üçün çətindir durub. Mübarizə aparsın ki, nəyə görə siqaretin qiymətini qaldırmışsınız? Deyirlər ki, güya ki, bu zərərlidir, ona görə qaldırmışıq. Xeyr, zərərlidir, onda heç istehsal eləmə. İstehsal eləyirsənsə və bunu milyonlarla insan özünün sağlamlığının əleyhinə olsa belə, hər halda adət eləyib, çəkirsə, alırsa, sən bu adamlara zülm eləyirsən onun qiymətini qaldırmaqla. Eləcə də bütün başqa məhsullar, təkcə siqaretin, təkcə alkoqollu içkilərin qiyməti qalxsaydı, yenə bir təhər dözmək olardı. Axı, hər şeyin qiyməti qalxır. Siz baxın, məndən də yaxşı bilirsiniz. Ət və ət məhsulları, çörək və çörək məhsulları, bütün Azərbaycanda istehsal olunan, xaricdən gətirilən ərzaq məhsullarının mütləq əksəriyyətinin qiyməti hansı sürətlə artır Azərbaycanda? Amma paralel olaraq nə baş verir? Qiymətlər bu qədər artır, üstəlik vergilər artır. Gömrük rüsumları artır, aksiz vergiləri artır, cərimələr artır. Nə qədər olar axı bu milləti soymaq? Bax, ölkənin real vəziyyəti həqiqətən də acınacaqlıdır. Bu, bir qayda olaraq normal ölkələrdə, hüququn işlədiyi ölkələrdə, onu demək istəyirəm. Deməli, orta aylıq əmək haqqı çox mühüm faktorlardan biridir. Və haradasa ölkənin inkişaf göstəricilərini göstərir. Azərbaycanda isə bu belə deyil. Azərbaycanda güya sonuncu məlumat bir bu ilin may ayının məlumatı idi ki, artıq orta aylıq əmək haqqı 913 manata gəlib çatıb. İndi mən sizdən soruşuram, ətrafınıza baxın, görün, doğrudan mı hər iki adamdan biri 913 manatlıq əmək haqqı alır aylıq? Əlbəttə ki, elə deyil. Bu orta aylıq əmək haqqı hal-hazırda hökumətin əsas maxinasiyalarından biridir. Mən qısaca onun üzərində dayanmaq istəyirəm ki, bu nəyə görə saxtadır və Azərbaycan xalqının gerçək yaşam tərzini ifadə eləmir. 1. Azərbaycan əhalisinin mütləq əksəriyyətinin ümumiyyətlə daimi gəlir verən işi yoxdur. Ölkədə daimi əmək haqqı alan yalnız 1,7 milyon insan var. 10 milyondan artıqıq biz. 1,7 milyon insanın daimi işi var. Deməli, ona görə birincisi bu ifadə eləmir. Bəs o yerdə qalan 5 milyondan artıq əmək qabiliyyətli insan var ki, onların daimi işi yoxdur. Yaxşı o, VÖN-lə, fərd əmək fəaliyyəti ilə məşğul olanları və s. ilə çıxdıq, 3 milyonun üzərində yenə də insanlar var ki, onların daimi əmək haqqı yoxdur. Bu bir. İkincisi, bu orta aylıq əmək haqqı deyilən necə yaranır? Deməli, Azərbaycanda təqribən bir 50 min nəfər çox yüksək maaş alan insanlar var. Kimdir bunlar? Millət vəkilləridir, nazirlərdir, nazirliklərdə idarə rəisləridir, SOKAR kimi dövlət şirkətləridir, onların vitse-prezidentləri, idarə rəisləri, Azərsu da həmin qaydada, Azər Enerji də həmin qaydada və s. Dövlət şirkətləri, Azal filan. Deməli, bunlar da işləyən yüksək vəzifəli şəxslər, onların da aşağı rənglı işçiləri yox. Bunlar yüksək maaş alırlar. Dövlət qulluğunda olanlardır. İcra başçılardır, nazirlərdir, prokurorlardır, polis rəisləridir, hakimlərdir və s. Deməli, çoxlu sayda, bir daha vurğulayıram ki, o dövlət şirkətlərini, dövlət qulluğunda olanları və böyük şirkətlərin rəhbərliyində, menecmentində olanları hesablasaq, 30-50 min nəfər arası yüksək maaş alan insan var. Deməli, onların aldığı o yüksək maaşı, məsələn, 3.000, 5.000, 10.000 manat ayda onlar maaş alır, 300-400 manat maaş alan aşağı əmək haqqı ilə qarışdırırlar və nəticədə deyirlər ki, adam başına bölürlər, deyirlər ki, 913 manat orta əmək haqqıdır. Elə deyil. Ona görə də iqtisadçılar yaxşı bir, deməli, meyar tapıblar. Median əmək haqqı. Yəni, bütün işləyənlərin yarısı hansı əmək haqqını alır? Yarısı. Bilirsiniz, Azərbaycanda bu rəqəm nə qədərdir? Bir neçə ay bundan qabağın rəqəmidir düzdür. Amma inanmıram ki, 2-3 ayın ərzində bu rəqəm dəyişib. Dəyişibsə də 2-3 manat dəyişib. Azərbaycanda işləyən, daimi iş olan 1,7 milyon əhalinin düz yarısının aldığı əmək haqqı 424 manat və daha aşağısıdır. Yəni, 425 manatdan aşağıdır dəqiq.
Deməli, düz yarısını. Nə qədər bu? 850 min avamı. Bilirsiniz bu nə deməkdir? Bu o deməkdir ki, ölkədə cəmisi 850 min nəfər adam var ki, onların əmək haqqı 425 manatdan yuxarıdır. Sabit əmək haqqı alırlar. Və o sabit əmək haqqı da deməli 425 manatdan yüksəkdir. Bu qədər bu əhali ölkədə cəmisi 850 min nəfərdir. 1 milyon da deyil. 10 milyonluq ölkədə. Baxın, bax, bunları mən nəyə görə danışdım sizə? Siz mənə xatırladırsınız ki, bu avtomobil statistikası ilə bağlı rəqəmlərdən mən bir yazı yazmışdım. Bəli, mən əvvəla təşəkkür edirəm müstəqil iqtisadçı Rövşən Ağayevə. Deməli, statistika idarəsinin rəsmi məlumatlarını o tapıb ictimailəşdirmişdi. Sonra mən də baxdım həmin rəqəmlərə və dəhşətə gəldim. Nədən gedir söhbət? Ölkədə, 10 milyonluq ölkədə cəmi 1,4 milyon maşın var. Amma onun da yarısının demək olar ki, belə deyək də, 45%-nin yarıya qədərinin yaşı 20-dən artıqdır. Təsəvvür elədiniz? Yəni, istehsal ili 20 ildən artıq olan maşınlar ölkədəki bütün sürülən maşınların 45%-ə qədərdir. Yəni, bunu indi biz faizləri rəqəmə çevirsək, bu o deməkdir ki, həmin o 1,4 milyon maşının cəmi 770 mini 20 ilə qədər yaş olan maşınlardır. Qalan 30 630 mini 20 ildən artıqdır yaşı. 30 il, 40 il, 50 il maşınlardır. Təsəvvür edirsiniz siz bunu. İndi mən bunu əhalinin sayı ilə müqayisədə sizə bir daha təqdim etmək istəyirəm. Bu nə deməkdir? Bu o deməkdir ki, ölkədə deməli 2,6 milyon uşaq var. 10,2 milyon əhalidən onu çıxanda təqribən elə 7,7 milyona qədər insan qalır ki, həddi buluğa çatmış, yəni 18 yaşı olmuş insanların sayı. Biraz belə deyək də ondan az. Bu qədər əhali ölkədə həddi buluğa çatmış əhalinin yalnız 10%-nin, diqqət edin buna, uşaqları çıxmışıq. Yalnız 10% yaşlı əhalinin heç olmasa 20 ilin istehsalı olan maşın almaq imkanı var. 90%-in bu imkanı yoxdur. Yəni, ölkə əhalisinin, bax, İlham Əliyev danışır bu analogsuz inkişaf, neft sərbətləri belə gəldi, investisiya elə getdi, analogsuz inkişaf, Avropa bizə paxıllıq eləyir və s. və ilaxır. Nəticə nədir? Nəticə odur ki, ölkə əhalisinin həddi bulğa çatmış hissəsinin yalnız onundan birinin imkanı çatır ki, o özünə heç olmasa bir 18-19 yaşı olan, 20-yə qədər yaşı olan bir maşın alsın. Ölkənin 90% yaşlı əhalisinin hətta həmin o 20 yaşı olan köhnə maşın almağa da imkanı yoxdur. Bundan artıq nə sübut axtarırız ki, ölkə başdan ayağa, kasıblığa qərq olunub? Yoxsulluğa məhkum edilib ölkə əhalisi. Yoxsulluğa 90% ölkə əhalisinin hətta 20 yaşı olan maşın sürməyə belə imkanı yoxdur. Nə danışırsınız? Hansı inkişafdan danışırsınız? Hansı Avropanın paxıllığından danışırsınız? Hansı neftin xalqa xidmə insan resursuna çevrilməsindən danışırsınız? Baxın, bax, təkcə bu fakt millətimizin gözünü açmağa kifayət eləməlidir ki, biz nə qədər yoxsul yaşayırıq. Və bir halda ki, ölkə əhalisinin 90% üçün bu avtomobil, bu maşın, minik maşınlara belə əl çatmazdı. Hansı haqla siz həmin avtomobilin özünün zavod qiymətinin düz özü qədər, 100% qədər də ona vergi üşüyürsünüz? Baxın, ölkədə avtomobil nəyə görə belə bahadır və əl çatmazdı? Alman, Yapon, Cənubi Koreyalı, başqa ölkələrin zavodları əziyyət çəkir, maşın düzəldir. Məsələn, ona qoyur qiymət 40 min, 50 min manat. Azərbaycanın gömrüyü vergisi də heç nə eləmədən sərhəddə o qiyməti qoyur onun üstünə ki, bu qədər də mənə verəcəksən. Niyə? Niyə görə? Kimin sənə borcu var? Sonra nəyə edəcəksən həmin pulları? Bax, bir avtomobilin istehsal xərci qədər, maya dəyəri qədər pulu sən alırsan mənim vətəndaşımdan. Sonra o pulu nə edirsən? O pul korrupsiyanın predmeti olur. Sonra o pulun səsi gəlir London mülklərindən. Sonra həmin pulun səsi gəlir dünyadakı offshore hesablardan. Bəs
Bu mexanizm sayəsində Azərbaycanlıların 90% üçün 20 illik maşınlar da əl çatmazdır. Təsəvvür elədinizmi, əziz həmvətənlər? Yeri gəlmişəm, bu avtomobil statistikası bir maraqlı məqamı da ortalığa çıxardı. Nədir bu maraqlı məqam? Bu məişətdə tez-tez eşidirsiniz yəqin. Hər birinizə deyirlər bu argumenti ki, hara gedirsən restoranlar doludur, ticarət mərkəzləri doludur, küçələr bahalı maşınlarla doludur. Eşitmişsiniz də yəqin bunu. Ölkə pis yaşayırsa, bəs küçələrdə bu qədər bahalı maşınlar var. Çox maraqlıdır. Statistika bu məsələni də ortaya çıxardı. Ölkədə real olaraq həqiqətən bahalı maşınlar, belə deyək də, məsələn 100 min və daha yuxarı qiyməti olan maşınlar nə qədər olsa yaxşıdır. Təqribən 10 min. 10 min real bahalı maşın var ölkədə. Nə deməkdir bu? 10 min ölkə əhalisinin 0,1%-idir. Yəni, ölkədəki zənginlər bu ölkə əhalisinin hər 1000 nəfərindən biridir. 100 yox ha, hər 1000 adamdan biridir zəngin. Görürsünüz bu ölkə hansı dəhşətli bir sosial təbəqələşməyə məhkum edilib? Baxın, bax, Əliyevlər hakimiyyətinin Azərbaycana gətirdiyi ədalətsizlik, təbəqələşmə burada çox bariz şəkildə özünü nümayiş etdirir. 90% üçün 20 il bundan qabaq istehsal olunmuş Jiguli belə almaq əl çatmazdı. Amma 0,1% üçün dünyanın ən məşhur brendləri əl çatandır və onlar Bakının küçələrində şütüyürlər və bizdə də belə ilğım yaradırlar, təəssürat yaradırlar ki, güya Azərbaycanlılar yaxşı yaşayır. Yeri gəlmişkən, həmin o digər məsələyə də toxunmaq istəyirəm. O, sizə argument gətirirlər ki, bahalı maşınlar var, restoranlar doludur, otellər doludur, ticarət mərkəzləri doludur. Bunu da hamısı bir yerdə bilirsiniz, nə qədər adam onları doldurur? Təqribən 100 min adam. 100 min adam, 100 min imkanlı adam Bakıdakı restoranlarda, ticarət mərkəzlərində, turistik yerlərdəki otelləri də hamısını doldurmağa, Bakıdakı o hündür yeni tikilmiş göydələnlərdəki təzə mənzilləri almağa da kifayət edir 100 min adam. 100 min adam bəs neçə faizdir ölkənin? 1%-i. 1% insan, bəli, onların imkanı var ki, həmin bu yeni tikilmiş göydələnlərdəki lüks mənzilləri də alsınlar, həmin o ticarət mərkəzlərində doldursunlar və s. Və bizim hamımızda ilğım yaranır. Hökumətin bu yaltaq məddahları da bundan istifadə edir ki, hara hər yerdə oludur, insanlar yaxşı yaşayır, niyə görə siz belə danışırsınız? Bax, mənim məqsədim bu avtomobil statistikasından istifadə edib bu şeyləri sizə açmaq idi. Amma əziz həmvətənlər, bu mövzuda danışmışam, bir məsələdə diqqətinizi çəkmək istəyirəm. Bu dözülməz sosial vəziyyət qətiyyən təsadüfü deyil. Bu birbaşa bacarıqsız idarə etmənin nəticəsidir. Bacarıqsız, bəli, bəli. Bu ilin artıq ilk 6 ayının yekunları hazırlanıb. Və mən danışmıram indi Almaniyadan, Yaponiyadan, nə bilim, heç Polşadan, Çexiyadan, Litvadan, Estoniyadan danışmıram. Mən danışıram Cənubi Qafqazdan. Bizi İlham Əliyev Cənubi Qafqazın lider dövləti elan eləməyib. İndi zatən əslində bizim bütün parametrlər üzrə göstəricilərimiz buna haqq eləyirik. Amma real vəziyyətə baxaq, əziz həmvətənlər. Rəsmi statistikaya sizin diqqətinizi cəlb edirəm. İnflyasiyanın səviyyəsi. Ermənistan 4,2%. 2023-cü ilin birinci 6 ayının nəticələrini deyirəm. Beləliklə, Ermənistan 4,2%. Gürcüstan 4,6%. Azərbaycan rəsmi statistika 12,7%. Qeyri-rəsmisini siz bilirsiniz. Ölkədə iqtisadi artım. Buna bənzər statistika var idi, amma o 3 aylıq idi. İndi mən 6 aylığı deyirəm sizə. Ölkədə iqtisadi artım. Ermənistan yenə qabaqda gəlir. Həmin bu acından ölən, blokadada olan, bizim ordumuzun darmadağın elədiyi ölkədə iqtisadi inkişaf 11,4%. İlk ayın 6 ayın nəticəsinə görə. Gürcüstan 7,6%. Azərbaycan 0,5%. Bu qədər neft, bu qədər qaz, Avropanın enerji resursları ilə təmin edirik. Bütün dünya bizim neftimizi, qazımızı alır. Ay, bizə xarici investisiyalar gəlir. Ay, bizdə olan idarə etmənin analoğu yoxdur. 0,5%. Və o acından ölən, heç bir təbii sərvət olmayan, yarım blokada şəraitində olan Ermənistanda isə rəsmi statistika deyir 11,4% inkişaf. Bax,
budur, bu səbəblərdən biz inkişaf eləyə bilmirik. Bu qədər istedadlı xalq, bu qədər bacarılı xalq, el arasında deyildiyi kimi daşdan da pul çıxaran xalq, dünyanın hər yerində hara gedirsə orada mal mülk sahibi olan, özünü reallaşdıra bilən xalq gəlib bu rejimin əsarəti altında başdan ayağa yoxsullardan ibarət olub. Başqa bir rəqəmi də deyim sizə. Yenə də artıq 2023-cü ilin 6 aylıq turizm yekunları qiymətləndirilib. Balaca bizim qonşumuz var. 3 dəfə bizdən balaca Gürcüstan. Turistik imkanları da bizimlə müqayisə oluna bilər. Təqribən oxşar belə deyək, təbiətə malikik. Dənizimizdə də, meşələrimizdə də, tarixi baxımdan da aşağı yuxarı eyni bir coğrafiyanı bölüşürük Gürcüstanla. Bizdən 3 dəfə balacadılar. Onların 6 ayda ölkələrinə 2,8 milyon turist gəlib. Bizim bu 3 dəfə böyük ölkəmizə 900 min turist gəlib. Yəni 3 dəfədən də çox Gürcüstan, 3 dəfə bizdən balaca olurlar, 3 dəfə bizdən çox turist qarşılayıb. Bizim o 900 min nəfər turistimiz var ha. O da gerçək mənada turist deyil ki. Onların mütləq əksəriyyəti də Rusiyadan, gələ həmin Gürcüstandan, Ukraynadan, başqa ölkələrdə yaşayan azərbaycanlılardır. Onlar ölkəyə giriş ediblər və ona görə onlar da həmin o turist statistikasına düşüblər. Əslində isə Azərbaycanın turizm sektoru da məhv edilib. Nəyə görə? Birinin ağlına gəlib ki, quru sərhədlərə bağlanmalıdır. Və bu səbəbdən, baxın, görün, ölkəyə baxın, heç bir əlavə resurs qoymadan neçə milyarddan məhrum edilib ölkə? Neçə milyarddan? Axı bu turizmə bu qədər pul gəlsəydi, deməli normalda biz danışdıq adam başına, məsələn, Gürcüstan standartı ilə Azərbaycana da turist gəlsəydi, indiki 900 minin əvəzində 5,4 milyon turist gəlməli idi. Təsəvvür edirsiniz, neçə milyard pul deməkdir bu? Və bu neçə milyard pul nə qədər insan üçün iş yeri demək idi? Dolanışıq imkanı demək idi Azərbaycanda. Qoymadılar, imkan vermədilər. Turizmi məhv edirlər. Kənd təsərrüfatını məhv edirlər. Ticarəti monopoliyaya götürürlər. İstehsalatı nəzarətə götürüblər, monopoliyaya götürüblər. Bütün deməli istehsal sahələrdə, ticarət sahələrdə hamısı monopolistlərin əlində. Bank sektoru, sığorta sektoru monopolistlərin əlində. İndi hətta öz aralarında güya rəqabət aparırdılar. Demək iki hava yolları arasında öz aləmlərində güya süni bir rəqabət yaratmışlar. Onu da birləşdirdilər tam olaraq. Bir əldə cəmləşdi, Azalın əlində cəmləşdi bütün hava daşımaçılığı, hər yerdə monopoliya və Azərbaycan xalqı onun əziyyətini çəkir. Əzizən vətənlər, yəni, əgər ola bilsin ki, biz sizə danışanda ki, siyasi partiyalara təzyiq edirlər, müxalifəti məhv edirlər, xəstə ictimai siyasi xadimləri, alimləri aparıb həbsxanalarda məhv edirlər, müxalifətçiləri şərliyib cəzalandırırlar. Bəlkə yenə də hansınızsa düşünə bilərsiniz ki, yaşı, mənə nə dəxli var, mən gedib çörəyimi qazanıram, uşağımı böyüdürəm. Amma bəs bu barədə danışanda necə deyəcəksiniz ki, mənə nə dəxli var? Axı o sərvətləri talan edilən sənsən, mənəm, hamımızı. O sərvətlər bizim hamımızın idi. O sərvətlər ədalətli bölüşdürülsəydi, indi Azərbaycan inkişafı bilirsiniz hansı pilləsində idi. Bunu bəlkə ayrıca bir proqramda danışmaq olar. Azərbaycanda 92-ci ildən sonra demokratiya mövcud olsaydı, ölkədə normal demokratik proses davamlı olsaydı, ölkənin sərvətləri bir qrup insanın əlində zənginlik mənbəyinə çevrilməsəydi, monopoliya, korrupsiya olmasaydı, ölkə məsələn demirəm ki, Avropa kimi, bu şərq Avropa kimi, heç olmasa nə bilim, Gürcüstan kimi inkişaf eləmiş olsaydı, indi biz harada olardı, əziz sən vətənlər. Ona görə də bu barədə də düşünün və bilin ki, siyasətə qarışmamaq xilas eləmir. Bilin ki, özünü görməməzliyə vurmaq, eşitməməzliyə vurmaq xilas eləmir. Və bilin ki, bizim əvəzimizə ölkəni heç kim gəlib xilas etməyəcək. Nəhayət daşı ətəyimizdən tökməmiz lazımdır. Nəhayət bu ölkənin taleyi barədə düşünmək lazımdır. Nəhayət heç olmasa sosial şəbəkələr üzərindən haqqa dayaq olmaq lazımdır. Biganəliyin daşını atmaq lazımdır. Və bu ölkənin xilası üçün öndə gedən həyatını, azadlığını, sağlamlığını riskə atan insanlara dayaq durmaq lazımdır. Sağ olun, sağlıqda qalın.